Bugün mən səhər saatlarında müqavilə bağlamışam Anar Abdullayevin ailə üzvlərindən. Deməli, onlar bildirdilər ki, gecə saat 3-də Anar Abdullayev evdən çıxıb gəlib 18 nömrəli deməli, polis bölməsinə. Ona görə mən də gəldim 18 sayılı bölməyə. Burada bildirdilər ki, Anar Abdullayev burada artıq yoxdur. Aparılıbdı Nərimanov polis idarəsinə. Biz getdik idarəyə, oradan da dedilər ki, burada həmin adam yoxdur. Nəysə, biz qayıtmışıq polis bölməsinə, bizi belə gəy ora-bura göndəriblər. Və polis bölməsində, deməli, o 8-ci bölmədə mən həmin bu məsələni aydınlaşdıranda ki, mən vəkiliyəm, gəlmişəm, müdafiəçisiyəm, haradadır? Bunlar mənə polisin, deməli, əməkdaşlarım bildirdilər ki, Anar Abdullayev burada yoxdur. Həmin an mən çönüb gördüm ki, sağlama otağında Anar Abdullayev özünü gördüm. Özü də dedi ki, mənəm Anar Abdullayev. Bu baş verə-verə polis işçisi yenə davam edir ki, bizdə Anar Abdullayev adında adam yoxdur. Və məni məcbur elədilər, deməli, demək olar ki, zorla çölə, binanın həyətinə çıxartdılar. Qapını bağladılar və dedilər ki, bizi narahat etməyin, burada Anar Abdullayev adında adam yoxdur. Halbuki həmin adam saxlama otağında dayanmışdı və oradan bizə baxırdı həmin an. Bundan sonra biz, deməli, bir neçə dəfə nazirliyə şikayət telefonla şikayət ünvanlandıq. Ombudsman aparatına zəng elədim, şikayət verdim ki, adam gətirib burada saxlayırlar qanunsuz. Müdafiəçisini də bax, belə davranıblar, araşdırılsın. Güyəm, ombudsman aparatı bildirdi ki, biz Nərimanov rayon polis idarəsinin rəisinlə əlaqə saxladıq, dedi ki, araşdıracam filan, belə məsələlər. Biz polis bölmənin qabağında gözləyərkən bunlar hansı yolla bilmirəm, arxa qapıdan filan, necə olubsa Anar Abdullayeva çıxardıblar, gətiriblər gizlicə, deməli, məhkəməyə. Məhkəmədə biz bunu artıq başa düşdük ki, bəlkə məhkəmədədir, tez gəldik məhkəməyə. Mən məhkəməyə çatanda artıq hakim Rəşad Abdulov bildirdi ki, biz işə artıq baxmışıq. Baxmışıq və qərar elan edəcəyik. Mən orderimi təqdim elədim, qəbul etmədi, imtina elədi. Dedi ki, burada artıq vəkil biz təyin eləmişik dövlət hesabına. Mən də bildirdim ki, mən müqavilə ilə deməli gəlmiş müdafiəçisiyəm, mən işə qoşulmalıyım. İmtina elədi, götürmədi, prosesdə biraz narazılıq oldu. Mən də xahiş elədim ki, qəbul etmirsiniz, onu protokola qeyd edin. Ki, müdafiəçisi gəlib orderini təqdim edir, lakin biz filan-filan səbəbə görə orderi qəbul etmirik. Hakim protokola bu qeydləri də salmaqdan imtina elədi və məni otaqdan çıxartdılar sadəcə. Və sonradan biz bildik ki, 10 sutra, deməli, inzibati həbs verilib. Dərhal apellyasiya şikayəti verəcəm. Hətta mən indi bildirdim, dedilər, ikinci günü gələrsiniz protokola qeyd verməyə və apellyasiya şikayəti verəcəm. Deməli, polisə müqavimət edib güya ki, iki nəfər də polis gəlib, deyir ki, bizə gecə saat 3-də güya müqavimət edib. Halbuki bizim şahidlərimiz var, hansılar ki, avtomobillə bir yerdə evdən gəliblər polisə. Bu gecə, deməli 27 may, gecə saat 3-də güya ki, Təhsil Nazirliyinin yaxınlığında polisə müqavimət edib. Bizim də şahidlərimiz var ki, gecə özü öz ayağından, dostundan bir yerdən avtomobilə əyləşib gəliblər 18-ci polis bölməsinə. Məqsəd gənclər mübarizə əzmini sındırmaqdır, məqsəd gəncləri qorxutmaqdır, siyasi prosesdən kənarlaşdırmaqdır. Proses məlum heykəl məsələsindən başladı və təbii ki, hakimiyyətin qəzəbinə səbəb oldu və indiyə qədər bu və ya digər formada gəncləri artıq iki nəfərə bayram və qiyasa cinayət işi açıblar. Bir neçə nəfərə də artıq Amid Süleymanov, Elnur Muxtar, bugün də Anar Abdullayev 10 sutka inzibati həbs veriblər.